Herkese salam. Bugün mühəllim planı və şərti işarələrlə bağlı qısa məlumatları sizlərə verəcəm. Plan nədir? Plan ərazinin quş baxışı təsviridir. Yəni hər hansı bir kiçik bir əraziyə yuxarıdan, yəni sanki bir quş uçurmuş və görürmüş kimi baxdıqda biz artıq həmin ərazidə olan bütün obyektləri görə bilərik. Doğrudurmu? Bu artıq plan adlanır. Plan məhəllin sadələşdirilmiş təsviridir. Ərazi plana köçürüləndə şərti işarələr və s. köməyi ilə oradakı obyektlər sadələşdirilir və əsasən kiçik ərazilərin təsvirini, yəni planla hər hansı bir böyük bir ölkənin, dünyanın, materiklərin xəritlərini tərtib etmək olmaz. Kiçik bir qəsəbənin, kiçik bir şəhərin təsvirini planla vermək mümkündür. Çünki planın miqyası da böyükdür. Planın miqyası 1/10.000 və daha böyük miqyas olmalıdır. Yəni 10.000-ə qədər olan. 1/5000, 1/7000, 1/9000, 1/10.000-ə qədər. Artıq 10.000-dən daha kiçik miqyaslar, məsələn 10.500, 11.000, 12.000 bunlar artıq böyük miqyaslı xəritəyə daxildir. Plan isə 1/10.000-ə qədər olur. Planın miqyası 1/10.000-ə qədər olur. Planda coğrafi obyektləri təsvir etmək üçün daha rahat formada bir şərti işarələrdən istifadə olunur. Bu şərti işarələr 3 qrupa bölünür. Konturlu və ya sahəvi eynidir. Konturlu və ya sahəvi, xətti miqyassız. Konturlu şərti işarə, yəni sahəvilər nədir? Yəni bu obyektin sahəsini hesablamaq mümkündür. Yəni müəyyən sahəyə malikdirlər. Məsələn, meşə, bağ, çəmən, meyvə bağı, göl, sonra kolluq. Bu konturlu, yəni sahəsi hesablana bilən şərti işarələrə daxildir. Xətti şərti işarələr isə zolaq formasında uzanan obyektləri təsvir etmək üçün istifadə olunur. Çay ola bilər, kanal ola bilər, yol ola bilər, cığır, elektrik xətləri ola bilər. Miqyassız isə məhəldə aydın seçilən obyektlər, yəni tək obyektlər. Quyu ola bilər, bulaq ola bilər, dəyirman, körpü, zavod, məktəb. Bunlar isə miqyassız şərti işarələrlə göstərilir. Mən bəzilərini burada qeyd etmişəm. Məsələn, meşə fərqi yoxdur. Enli yarpaqlı və ya iynə yarpaqlı meşə. Meşə oldu, konturludur. Yəni meşə. Meyvə bağı konturludur. Üzümlü, konturludur. Çünki sahəsini hesablamaq olur da, hər hansı bir sahəyə malikdir. Çəmənli, konturludur. Qırılmış meşə olsa konturlu. Qarışıq meşə, kolluq. Kolluğun, meyvə bağının, çəmənliyin işarələrinə, üzümlüyün işarələrinə diqqət yetirin. Bunlar sizin qabağınıza daha çox çıxa bilər. Seyrək meşə, göl, bataqlıq. Göl mütləq konturludur. Çəmənli, qumluq bunlar konturludur. Belə bir sual düşə bilər ki, planda qrunt şərti işarələri ilə göstərilir. Qrunt. Bu nə aiddir? Bataqlıq, şoranlıq və qumluq. Bu 3 dənə şərti işarə qrunt şərti işarələri ilə göstərilir. Xətti şərti işarələr zolaq formasında uzanır. Gördüyünüz kimi yol ola bilər, çay ola bilər, dəmir yolu, elektrik xətləri, cığır da yoldur da, o da xətti şərti işarədir. Miqyassızın isə biz sahəsini hesablamırıq tək obyekt formasında. Körpü, yəni 2 cür körpü və metal körpü, yəni üstündə bənd olan daha mürəkkəb formaya malikdir. Bir də daha adi formada taxta körpü. Körpüləri yəni xətti ilə qarışdırmayın, çünki körpü o qədər uzun olmur. Körpü miqyassıza aiddir. Bulaq, bulağı çayla qarışdırmayın. Çay xəttiyə getdi. Bulaq isə nəyə gedir? Miqyassıza gedir. Dəyirman tək obyektdir. Quyu tək obyektdir. Quyu da miqyassız şərti işarə. Ondan əlavə olaraq məktəbdir, evdir, zavod, güllə bunlar da miqyassız şərti işarələrə daxildir. Keçək növbəti hissəyə. Planın tərtibi üçün vacibdir. Yəni plan tərtib olunarkən nə olmalıdır? Başlıq olmalıdır. Yəni bu nəyin planıdır? Bir başlıq. Şərti işarələr olmalıdır. Bayaq dedim. Konturlu, xətti və ya miqyaslı şərti işarələr. Miqyas göstərilməlidir. Hansı ki 1/10
10.000-ə qədər olan miqyas. İstiqamət də üfüqün cəhətləri göstərilməlidir. Yəni şimal haradır, cənub haradır, bu mütləq planda göstərilməlidir. Plan alma necə aparılır, hansı formada ondan danışaq. İki üsulla aparılır. Yerüstü və havadan. Havadan odur ki, əsasən vertolyotla, yəni helikopterlərlə, təyyarə ilə, peyklərdən plana alınırsa, yuxarıdan plana alınırsa, bu olur havadan plan alma. Yerin səthində, yəni biz qalırıq çıxmadan, helikopterdən və s. istifadə etmədən müəyyən ölçmə işləri vasitəsilə aparırıqsa, bu yerüstü plan alma olur. Eyni zamanda iki formada var ki, dəqiq plan alma və gözəyarı plan alma. Gözəyarı dəqiq deyil, daha yəni təqribi plan almadır. Burada istifadə olunan alətlərdən danışılır. Siz dəqiqdə 2 dənə aləti yadda saxlayın, kifayətdir. Teodolit və bussol. Məsələn, adi planşetdir, kompas, bu gözəyarda istifadə olur. Amma dəqiqdə 2 aləti yadda saxlayın. Teodolit və bussolu görsəz, o testdə siz artıq cavab tapa biləcəksiniz. Yəni, gözəyarını istəsə bu teodolitlə bussolu çıxırsınız, dəqiqi istəsə bu ikisini götürürsünüz. Gözəyarı plan alma özü də 2 üsulla aparılır. Qütb usullu və marşrut. Qütb usullu odur ki, bir nöqtədən qalmaqla. Yəni, bir nöqtədə qalırıq. Qütb ulduzu həmişə şimalı göstərir. Bir nöqtədə qalırıq, menzulanı yerləşdiririk və obyektləri biz plana alırıq. Baxın, şəkilə baxın, bir nöqtədən qalıb, digər nöqtələri artıq plana alır. Yəni, baxmaqla, menzula ilə plana alır bir nöqtədən. Qütb usulu bir nöqtədən aparılır. Amma marşrut isə bir neçə nöqtədən aparılır. Yəni, burada marşrutda necədir? Bir yerə gəldik, planı aldıq, yerimizi dəyişməliyik başqa yerə. Sonra yenə dəyişirik. Yəni, bütün əraziyə marşrutla gedirik və bu formada plan alırıq. Yəni, qütbdə bir nöqtədə qalaraq plan alırıq, marşrutda isə bir neçə nöqtədə qalaraq plana alırıq. Alətləri qeyd etmişəm. Gördüyünüz kimi, dəqiqdə 2 aləti yazmışam. Digərləri isə gözəyarıda qalır. Əziz abituriyentlər, üfüqün cəhətləri haqqında məlumat vermək istəyirəm. Planda ən çox, yəni mütləq istifadə olunsun bu üfüqün cəhətləri. Eyni zamanda gündəlik həyatımızda bizə çox lazım ola bilər. Üfüq nədir? Üfüq məhəldə görünən açıq ərazidir. Hansı ki, biz baxırıq açıq əraziyə, yerlə göy birləşir sanki. Bu üfüq xətti adlanır. Üfüqün bu formada təsvir edirik oxlar vasitəsilə. Üfüqün iki qrupa bölürük cəhətləri. Əsas cəhət və aralıq cəhət. Şimal, cənub, şərq, qərb. Bunlar əsaslardır. Hansı ki, baxın, şimaldır, cənubdur, şərqdir, qərbdir. Bunlar əsas cəhətlərdir. Bu əsas cəhətlərin arasında olan cəhətlər isə aralıq cəhətlərdir. Şimal, şərq. Şimalla şərqin arasındadır. Oldu aralıq. Cənub, şərq. Cənub və şərqin arasındadır. Cənub, qərb. Cənub və qərbin arasındadır. Şimal, qərb. Şimal və qərbin arasındadır. Deməli, şimal, cənub, şərq, qərb oldu əsas cəhət. Şimal, şərq, şimal, qərb, cənub, şərq, cənub, qərb oldu aralıq cəhətlər. Bunların dərəcələrini də mütləq əzbərləmək lazımdır. Şimal həm 0-dır, həm də 360. Çünki yəni bitirək 360 dərəcədə, ona görə 360 demək olar. Şərq 90-dır. Baxın, 90 dərəcəli bucaq əmələ gətirir. Şimal və şərq arası 90. Şimal və şərqin arasındakı şimal-şərq artıq olacaq 45 dərəcə görürüz. Yəni, bu azimutdur. Şimaldan gəlirik, çatırıq dərəcəyə, bu olur azimut. Əsas cəhətlər 90 dərəcədən bir dəyişir, aralıqlar 45 dərəcədən bir. Sonra cənub-şərq 90 üstə 45 gəlirik, oldu 135. Cənub 180, 0-ın əksi 180. Qərb 270, cənub-qərb 225, şimal-qərbdə 315 dərəcə təşkil edir. Dənizçilər isə rumb adlandırır və rumb 32 cəhətdən ibarətdir. Yəni, bunların daha aralığı var. Məsələn, başqa bir rənglə onu göstərək. Şimal dedim ki, 0-dır.
Şimal-şərq 45-dir, şərq 90. Yəni bunun ikisinin arasında bir dənə də cəhət. Məsəl üçün çəkə bilərəm, yaza bilərəm ki, bura olur şimal-şimal-şərq. Yəni şimal və şimal-şərq arasında olduğuna görə ikisini də adını götürür. Artıq bu 45-in yarısı olur 22.5. Və ya şərqlə şimal-şərqin arasındakı olur artıq şərq, şimal-şərq 45 üstə 22.5 gəlirik. 22.5 üstə 45. 68.5. Tapdıq ki, bura 68.5 dərəcə təşkil edir. Bu formada dərəcələri hesablayırıq. Ondan əlavə olaraq dərəcələrin hesablanma qaydasına baxaq. Məsələn, azimut verilib 90. 90 azimut verilib. 90 180-dən böyükdür ya kiçik? Kiçikdir. Əgər kiçik olarsa, üzərinə 180 gəlirəm. Oldu neçə? 270. Və ya 110. 180-dən kiçikdir. Üzərinə 180 gəlirəm. Oldu 290. Əgər 180-dən böyükdürsə, məsələn 190. 180-dən böyükdür də. 180-dən böyük olsa artıq çıxıram 180-dən. Deməli 190-ın əksi 10-dur. Bu əks bucağı tapmaq üçündür. 90-ın əksi 270, 110-ın əksi 290, 190-ın əksi 10. Sonra bir dənə də 180-dən böyük ədəd deyim, 200. 200 əgər böyükdürsə artıq çıxıram 180-dən, aldım 20 dərəcə. Deməli 200-ün əksi 20 dərəcədir bu formada. Əks bucağı tapmaq üçün əgər verilən azimut 180-dən kiçikdirsə üzərinə gəlirsiniz 180-i, 180-dən böyükdürsə həmin ədəddən 180-i çıxırsınız. Əsasən üfüqün cəhətlərini tərtib etmək üçün kompas və qnomondan istifadə olunur. Müasir dövrdə isə GPS navigatorları vasitəsilə rahatlıqla təyin olunur. Üfüqün cəhətini qədimdə necə təyin ediblər, onlara baxaq. Günəşə əsasən, günəş həmişə şərqdə çıxır. Yəni günəşin çıxdığı yer olur şərq, batdığı yer olub qərb. Qütb ulduzu həmişə şimalı göstərir qütb ulduzu. Yəni qütb ulduzunu görəndə biliblər ki, bura şimaldır. Sonra ağac üzərində yosun, mamur olanda, deməli mamur olan tərəf olur şimal. Sonra kölgəyə əsasən, kölgə məsələn şimal tropikində şimala, yəni zenitin əks istiqamətinə yönəldikcə artıq onlar istiqaməti təyin ediblər.